Gözəl Balakəmimizdə ləzzətli oyunun final buraxılışında hər birinizi xoş gördük. Yenə də isti-isti mərhələsinin qalibini müəyyənləşdirməmişik. Vaxt itirmədən Nədir, həcmdədir də ikisi də. Yəni balacanı açaq. Yəni burada 12 stəkanımız var. Pas. 13. 13. 7. 15 də getdi. 15. 16. Tam doğru rəqəmlər unutdum bu səbər tam nöqtə. Mən 2 şüşəyə səbəsəydim 12-16. Əgər stəkanları tam doldursaydıq, olasaydı 15, deyil mi? Yox. Yarımçıq dolduran stəkanlar... Yox, əvvələn narazıq eləyərdin. O keçi əvvələn nədir doldurma fərqi yoxdur. Mən dedim, eşitmədi, istəmədi. Yox, fərqi yoxdur. Yəni, amma, yox, elə gözüm fərqi oldu, nəməsə də ki? Yəni, əsas budur. 25 amə əndirəm. O stəkanlar... 16 oldu. O şüşələrdə gedir 3 stəkan. Mən dedim, 2 şüşə var. Böyük 3-3 çəkəcək. Biz həmişə şərtimizi şumda kəsirik ki, xırmanda dostlar yabalaşmayaq. Ona görə də yabaları qoyuruq bir kənara, yəqin ki, hamımız nəticə ilə razıyıq. Yoxsa razı deyilik? Razılaşdıq. Bəli. Və 25 balı iftixar uddu. Üstündən də bir stəkan su içsin. Şamil də getsin həyəcanla öz yeməyini gətirməyə. Əziz qonaqlar, dəyərli insanlar, sizin icazənizlə mən öz gözəl yeməyimi təqdim etmək istəyirəm. Səbirsizliklə gözləyirik. Qonaqlar isə öz həyəcanlarını görək necə öldürürlər. Təndiridə çörək yanar, sökənsən kürək yanar. Sevgi şirin şərbət deyir aman, çox içsən ürək yanar. Sevgi şirin şərbət deyir aman, çox içsən ürək yanar. Ah, can aman, canlara dərman aman, canlara dərman aman. Belə yerdə insan səhərə qədər dostlar oturub yeyər içər də, sözsüz ki, qonaqların da yedikləri yemək rahat boğazlarından keçəcək. Amma bir-birlərinə verdikləri ballar bir-birlərinin boğazından keçməyəcək. Bunu birazdan biləcəyik. Sizi musiqi ilə gözləyirik. Maşallah. Musiqi ilə gözləyirik sizi. Ya, bismillah. Keket, buyur. Bunun içində yağı var, yoxsa yox nəhrə içində? Var, valla. Bir dənə çalxalıyaq. Ya, nəhrə yağı olsun orada. Bəh, bəh, bəh. Şamilin yeməkləri budur gəldi. Əziz qonaqlarım, kənd çolpasından
tabaka, kendi usuluyla ve özümün xüsusi yemeği arzubacı. Arzubacı. Bəli. Qəşən yeməklərimizi paylaşaq, dadımıza baxaq, sonra da sizin qiymətlərinizi eşidək. Soslarım da özümə məxsusdur, yəni özümün əl işlərdir hamısı. Mayonezi özüm hazırlayıram, tomatı mən özüm hazırlayıram. Birazdan ümumi nəticələrimiz bilinəcək. Hal-hazırda biz görünüş, qarşılama və qonaqpərvərlik hər üç şeyi nəzərə alıb 10-30 bal aralığında qiymətimizi bilək. Sonuncu işdəki Şamil Gildəyik, onun qonaqpərvərliyinin, təsiratının qarşılamağa məsəlində çox gözəl keçdi. Evində olsaydı, mən daha yəni üstün tutardım. Yəni, restoran kafe seçdiyi üçün, belə deyək, restoran seçdiyi üçün. Yəni, biraz tam ürəyimcə olmadı. Şamil bəyin qarşılaması. Yeməyin təqdimatı, xoşgörü. 10 xal, yəni restoranı qarşılayacaq. Yəni, amma bu formada evində qarşıda yüksək bal verərdim, yəni bu formada qarşılasaydı evində. Bizim 5 verərik. 28 balla qiymətləndirirəm. Dad mərhələsində isə ballar birazdan bilinəcək, dostlar. Bilirəm ki, iştirakçılarımız çox həyəcanlıdırlar. Birazdan biz ümumi nəticələr ilə tanış olacağıq. Şamilin də məkanında bir sürprizi var. Əziz qonaqlar, dünən Mədinə xanım gildə də bizim üçün bir sürpriz oldu. Bəli. Yəni, məndə də istədim... Yəni, bir, buna oxşar bir qəşən sürpriz olsun. İndi, baxarsınız, mənim əziz qonşumdur, həm birlikdə işləyirik. İndi, yəni, biz ustad deyilik, yəni, bu profesional adam deyilik. Yəni, özümüz üçün zümzümə edərik. Olar. Yəni, damaşaçılar da bizi qınamasınlar. Yox, yəni, biz sizin üçün bir qəşən... Həvəskar. Bu dağlarda qar olmaz. Gözəl balakəmimizdə, meşənin ortasında, çayın üstündə gözəl yedik, içdik, mahnımızı da oxuduq. Məqam çatdı ən maraqlı, ən həyəcanlı yerə. İndi görək, dad mərhələsinə görə ev yiyəsinə onlar neçə bal verəcək? Ev yiyəsi qonaqlara neçə bal verəcək? Bunu da görəcəyik.
Yekunda qalibimiz kim olacaq? Bakıya görək kim gələcək? Baxaq görək bu dəfə ev yiyəsi qonaqların qanını qaraldacaq, yoxsa sevindirəcək? Balları görək. Qonaqlarım bugün məndə çox pozitiv idilər. Bilmirəm, məndə olan abu havaya görə elə idilər, bilmirəm nəyə görə. Yəni, çox şən gördüm, çox mehriban gördüm. Yeməklər haqqında belə deyək də. İlk dəfə oyun başlayanda bizdə yəni, məsləhət olunu yəni, bildirildi ki, yəni, bir yeməyi ən azından məcburən Balakənin milli yeməklərinə seçməliyik. Yanlarla birlikdə soslar təqdim elədi. Mayonezli sos kim adlandırdı, çox dadlı idi. Arzu bacı yeməyi birinci dəfə dadırdım. Arzu dediyim, mən başqa cür təsəvvür edim, amma adi bir restoranda yediyimiz tac yeməyi hiss elədim mən ondan. İstədiyim bir şeylə görmədim yəni. Arzu bacı birinci dəfə eşitdim, birinci dəfə dadım. Çox maraqlı idi. Topsi də tabaqı-tabaqə, yəni mən o yemək kimi nəyə saya bilmərəm. Çünki sadə bir şey, töyük qızdaqdı, yəni o Zahirə xanım da dürənlərim bizə əlavə olaraq pişirib qoymuşdu. Biz onu yemək kimi yəni sayılmadı o. Yəni ona qarşı mən ona bal versəm tabaqaya, onu haqsızlıq oldu. O bir yeməkdən isə o da xoşuma gəldi. Yəni qeyri-adi bir şeylər gözləyirəm, açıq deyirəm. Diqqət etdinizsə, bu balları qrafik dizaynla göstərmədik. İstəyirik ki, son ana qədər nəticələri sürpriz saxlayaq. Biz oyunun şahidi kimi gördük ki, çox qızğın mübarizə getdi və bu mübarizəni cəmi bir mərhələ həll elədi. Biz onu sizə birazdan açıqlayacağıq. İndi isə keçək təxmin mərhələsinə. Görək Şamil qonaqların ona verdiyi İftixara qalsaq, nəsə şək şübhəm, 40 olsun. Məclis çox gözəl çeşdi, 10 xal verə bilərəm yəni, inciməsin məndən yəni. Dəyərli dostlar, çox sağ olun ki, qaplarınızı bizim üzümüzə açdınız. Veriliş olaraq yeni dost, yoldaş qazandıq. Sizlərə və ailələrinizə dərin təşəkkürümüzü bildiririk ki, bizlər üçün bu şəraiti qurdunuz və yarışda iştirak etdiniz.
Bu ana qədər siz bir-birinizə qarşı dediyiniz, söylədiyiniz fikirləri, verdiyiniz reaksiyaları görmədiniz. Hal-hazırda hər şeyi efirdə görürsünüz. Bir-birinizə qarşı fikirlər bildirdiniz. Bəzən əsaslı, bəzən də əsassız səbəblər var idi. Amma bizim bunlara müdaxilə eləmək fikrimiz yoxdur. Biz neytral olaraq, kənardan sadəcə olaraq sizin reaksiyalarınızı Sizin verdiyiniz ballar əsasında qalib seçiləcək. İndi ballara, yekun nəticələrə keçəcəyik. Özünüzün bir-birinizə verdiyiniz balları indi biz sizin özünüzə elan edəcəyik. Növbəti rayonda olacaq iştirakçılar sizə baxıb artıq heç bir mərhələnin boş olmadığını görəcəklər. Çünki bəzən dad mərhələsinə görə, bəzən təxmin mərhələsinə görə, bəzən isə isti-isti mərhələsinə görə qalib müəyyən oluna bilər. Bayaq qeyd etdiyim kimi, sizdə də bu baş verdi. Mədinədən başlayaq. Birinci məndən başladığınız üçün demək ki, ən az bal yığmışam. Sən belə təxmin elədiyinə görə, mən Zahirət xanımdan başlayıram. İcazə verirsinizmi sizdən başlayaq? Verirəm. Sizin ağbirçəkliyiniz, səbriniz, az amma yerində danışmağınız bizə çox şey öyrətdi. Sizin balınızı elan etmək istəyirəm. Sizin balınız... 235-dir. Təbriklər. Alqışlayırsınız, amma bilmirsiniz neçənci yerdədir. Növbəti iştirakçımızın balı... 230-dur. Mədinə, deyəsən çox tələsirsən. Zahirət xanımın balından 5 bal azdır. Görün, necə qızğın mübarizə gedir, dostlar. 5 bal fərq var. Bu balın sahibi Şamil deyil. Düz eşitdiniz, Şamil deyil. Mədinədir. Keçirik növbəti ballarımıza və yaxud da iştirakçılarımıza. Növbəti balımız 273 baldır. Bu, Mədinədən, Zahirət xanımdan da çoxdur.
273 bal kimindir? Şamil. İki iştirakçımız qalıb. Mədinəni də, Zahirət xanımı da elan etmişik. Dörd oyunun nəticəsinə görə bütün mərhələlərin ballarını cəmləyib hesablamışıq. Dörd oyunun nəticəsi 273 baldır. Kimindir? Kimindir bu bal? 273 bal. Şamilindi. Kilo yarım belə. 25 bal kimin oldu? Əlbəttə ki Şamilin. O Şamil bəyə sürədə oturub rəy vermədiyi üçün 15 bal verə bilərəm. Şamil 15 bal verdi. Mənim fikrimcə bu qara çantada 20 xörək qaşığı duz var. Yəni bəxti gətirir, bəxti gətirir. Şamilin davranışına görə, sərt sözlərinə görə biraz 10. 10 xal, yəni restoranı qarşılayır. Yəni, amma bu formada evində qarşılayır, 100 xal verərdim. Yəni bu formada qarşılayırsaq evində. 25 verərim. 28 balla qiymətləndirir. Ümumi olaraq 50 bal. 10 xal verə bilərəm yəni. 50 bal. Zahirət xanım yüksək bal verə bilər. 50 olsun. 50 bal. İstər ki. Dostlar, beləliklə, üç iştirakçımızın balını artıq bilirik. Sizcə qalibimiz artıq bəllidir, yoxsa hələ bəlli deyil? Mənim zənnimcə artıq Şamil bəy qalibdir, 273 balına. Həm də ki, onun o 50 balı var idi. Bu üçün 50 bal gözlər. O gözə girir. Dayan, o 273, üçdən çıxart 50 nə qalır? 223. Məndən az yığmasan. Mən o 25 bal olmadan, heç bir şey olmadan 230 bal yığmışam. Bu adam mənəm. Burada üzü ağa oturmuşam. Və mən bir sirri də açmaq istəyirəm, dostlar. Şamil və İftixar arasında 5 bal fərq var. Onlardan biri birinci yer, biri isə ikinci yerdir. Son nəticələrimizi elan edirik. Daha doğrusu, iftiharın balını elan edirik. Qonaqpərvərliyə və görünüşə görə 30 bal verərəm. Yeməyin təqdimatı yaxşı idi. 20 bal verirəm. 25 bal verirəm. Çığırtma ilə plov ortaq bir xal 40 bal olsun. Ümumi götürsək, dadına görə hər ikisini birlikdə 30 bal verirəm.
Ümumi bal 40 bal olasıdır. Mən fikirləşirəm ki, Mədinə xanım 40 bal verə bilər. Ümumi bal 40 bal olasıdır. Zahir xanım da 30 bal verə bilər. Hər ikisini birlikdə 30 bal verdi. Deparat 17. 11 bal verirəm. De qurtar getsin də. 16. Təbrik. Sağ olun. Hamı pozitividir. Mən prosto bir iftixardan başqa 10 xal verirəm. 268 bal. Dörd iştirakçımızın verdiği, təxmin elədiyi ballara görə qalibimiz Şamildir. Şamil Bakıda keçiriləcək möhtəşəm finalımızın ilk iştirakçısıdır. Ona uğurlar arzulayaq. Bütün iştirakçılarımıza da təşəkkür edirik. Komanda haqqında mən komanda demək istəməzdim. Bu 3-4 gün ərzində qardaşlar olduq, valla. Gözəl, pozitiv enerji, həqiqətən. Mən həmişə belə pozitiv enerjili adamam. Mənə oxşar da mənim yoldaşlarım oldu. Qrup super. Hamıya təşəkkürlər. Gözəl atmosferiyə görə, gözəl davranışa görə, danışığa görə. Yəni çox sağ olun. Allah sizdən razı olsun, var olasınız. Həmişə bu vətənin gözəl yeri olan Balakənin gözəl güşəsində sizi həmişə gözləyəcəyik. Allah sizdən razı olsun. Ümumi yarış haqqında belə deyək, çox maraqlı keçdi, yəni xoşum gəldi belə. Düzünsən kollektivi tanımağa da, operatorlar da, hətta iştirakçıları tanımağa, yəni çox şad oldum. Maraqlı keçdi yəni. Bu yarışmada çox gözəl təsiratım oldu. Gözəl insanlarla tanış oldum. Çox gözəl keçdi, çox sevindim, əyləncəli oldu, yaxşı oldu. Çox gözəl təsirat bağışladı mənə. Belə bir gözəl verilişə məni dəvət elədiyi üçün ləzzətli oyun verilişin kollektivinə təşəkkür edirəm. Bu bir neçə gün ərzində mən dostlar qazandım əlavə. Yeni məkanlarla yeni ünsiyyətlər qurduq. Ümumi proyekt haqqında nə deyə bilərəm? Mən çox xoşbəxt adamam ki, belə bir gözəl proyektə qoşuldum, oynadım. Çox mehriban uşaqlarla ünsiyyət qurdum, dostlarım oldu. Yəni, mənim çox xoşuma gəldi, həqiqətən. Onda hamıya arzum budur ki, həmişə yaxşı olun, var olun, həm belə-belə verişləri çəkmək sizə də qismət olsun. Bizim kimi tamaşaçılara dəvət eləməyə, tanıtmağa hamınızdan sağ olun. Çox razı qaldıq. Yeni açılan layihədir, çox gözəl layihədir. Yəni, mən özüm bəyəndim. Yəni, istəyirəm ki, bu ardıcıl olsun və bütün Azərbaycanın gözəl rayonları, gözəl mətbəxləri ilə tanınsın bütün dünyaya. Yəni, gözəl xalqıma, gözəl millətimə tövsiyəm odur ki, belə gözəl yarışmalara qatılsınlar. Belə bir yarışda iştirak eləmək çox xoş idi. Sağ olun, təşəkkürlər. Kimsə məndən incidirsə, sözüm xətlərinə dəydirsə, halallıq istəyirəm. Yolunuz bura düşsə, bilin ki, Şamilin qapısı həmişə üzünüzə açıqdır. Ciao. Goodbye. Azərbaycanımızın digər gözəl bölgələrində bizi gözləyin. Biz ləzzətli oyunla sizin görüşünüzə gələcəyik. Həftənin birinci, həftənin ikinci, həftənin üçüncü, dördüncü günü ləzzətli oyunu qaçırmayın.